Hürmetli vətəndaş, bugünkü leksiyalarımızı başlayırız. Leksiyalısı da Qacar Ozu Washington'dan sözləyimiz. Bugünkü islaqaş 2021-ci yıl 10-cu ayının 13-cü günü vətəndaş. Bugün sizlere sözləyidiğən leksiyalarımızın bronqo vəziyyət doğrusudur. İşki gəp, işki qız gəp. Bugün sinən, sinən Amerikanın simliq televiziyası şundaq dedi. Tayvan boğazı ok doğru skelatağa aylandı. Ya ki ok doğru piltse aylandı. Onun için ki nazır Cungo'nun yer şarı vakit gezeti Tayvan boğazı vaziyetini közü tutup yazgan makalesi de Amerika ile Japonya Brian'ın yani Tayvan boğazının vaziyetini ciddiyleştirip, terakki kıldırıp, ahırka çekke. Ya ki kırgaklık çekke heydep geldi, deyip görsetti. Hazırkı vaziyet, yani şu Tayvan boğazı alakadar yukarıdaki vaziyet, hürmetli vatandaş. Bugün şularını devir kılgan aldı, silahı leksiye sözlerimiz. Mavzumunda. Her kaysa sahalanın nəzəri Tayvan boğazıya merkezleşti. CNN bu yer ok doğru skilatığa aylandı ya ki ok doğru piltsığa aylandı de bagahlandırdı. Mavzulu haber 10. ayının 13. günü Tayvan merkezi agenetliğe de ilan kılındı. Amerika Simliq televiziyası CNN bugün haber kılıp bundaq görsetti. Cungo'nun yakından beri Tayvan boğazıda hərbi hərəkətləri köpüyüşki başladı. Bu haber mətbuatlarının baş titanığı elinde. Lekin Tayvan'dan 4500 kilometr yıraqlıqda Hindistan Cungo çigrası demo teritoriya talaştart şöyürləb vəziyyət kontrolluqdan çıxıb kətkidək halga kelib qal. 16 ay buran işki çoğun yadro dövləti Cungo Hindistan armiyaları Himalaya dağlıq rayonunda şiketerep tizgilləb durğan liniyanı boylab bir meydan əcəllik elişeş yüz bərgən idi. Hazır Hindistan Cungo çıralının vəziyyəti yeni ciddiləşdi. 2020-ci ilə 6-cı ayda qallıq elişeş yüz berib 20 nəfər Hindistan əskeri və 4 nəfər Cungo əskeri bu əlişişdə öldü, qaza tapdı. 10-cu ayına 10-cu günü meydana çıxan Cungo Hindistan 13-cü qıtımlıq armiya başlıqları söhbəti hər qanda qatmallıqını besəb çıxalmadı. Hindistan tərəfini də görsətdi, əməli tizgilləb durğan yerinin vəziyyəti. Cungo tərəf real halatını özgərtişkə, ornıqallıqdan peyda bolğa vəziyyət ciddiləşib getdi. Cungo tərəf hər qandaq aldınqı şərt və aldın körərlik bilən təminləmidi. Azadlıq armiya qarbi rayın uruş meydanı. Bayanatçı Lun Shaohua bayanat arqılıq mündaq görsət. Hindistan yolsuz tələbləri çən turvalqallıqdan söhbət təxim o qiyilişib getdi. Hindistanın vəziri Modi ötkən ayda Washington'a kilib Hindistan, Yaponiya, Avustraliya, Amerika tört tərəb bexatərlik söhbəti ötküzüb dövlət başlıqları tüncü qıtım yüz müyöz uçraşdı. Cungo'nun baş götürüşü Asiyada karıştırış. Cungo'nun baş götürüşü Asiyada karıştırış. Bu stratejik söhbət mənbəti uyğun edin. Azadlıq armiya Tayvan etrafını aylınıb, 150 dana ayrı plan qıtım çıxarğan bir peytdə. Yerşarı vaxt gezite mündaq dedim. Amerika və Yaponiya Tayvandan ətrafıdır ki, vəziyyətini çəkiyyət gözlər. Bəlkə hər qandaq bir vaxtda roş patlaşdın ibarət
bir təxirsizlik nə? Peyda qıldı.